İlayə xanım maşallah olsun yerli pərəstliyini bir daha sübut etdi. İlayə xanım, Çox sağ xoş olun. gəlmisiniz. Bu mahnı hardan Sağ olun. qaynaqlandı bir cənublu qız olaraq? Bu mahnını mənim üçün Anar Cəllabadlı yazıb. Aha. Sözləri, musiqisi onundur. Buradan ona çox sağ ol deyirəm, təşəkkürümü bildirirəm. Sevilən mahnıdır. Bir çox toylarda oxumuşam bu mahnını. Montaj edən də, aranjman eləyən də mənim üçün Pehman Mehmanoğludur. Çox sağ olsun. Yeni Nurhan xanım. sənətdəsiz yoxsa artıq 10 ildir bu sənətdəyəm. Çoxdandır bu sənətin həvəskarıyam, sevirəm, mahnıları sevirəm, izləyirəm bütün mahnıları. Xoşum gəlir, oxuyuram. Dəstəyiniz varmı bu sahədə? Bəli, buradan Roma Dağıstanlıya çox sağ ol deyirəm, təşəkkürümü bildirirəm. Çox mənə dəstəkdir. Bir neçə illərdir onu tanıyıram. Dəstəkdir mənə, çox sağ olsun. Təşəkkürümü bildirirəm. Çox Biz sağ də ol. salamlayırıq Roma Dağıstanlı efir vasitəsilə. Bəs yaxşı, ailə üzvlərinizdən sizin sahədə olanlar varmı yoxsa? Yoxdur. Ailədə bir qızım, bir oğlum var, amma mən bu sənəti sevdiyimə görə məsləhət görərdim ki, evladlarım da elə oxusun. Yəni mən o qədər sevirəm bu mahnıları oxumağı. Yəni mənim xoşum gəlir, istəyərdim də.